Kriminal avtoritet Nazir Əliyevin qətli ilə bağlı yeni təfərrüatlar məlum olub. Nazir Əliyev ötən ilin dekabrında Ukraynanın Odessa şəhərində Arena Bilyard klubunda güllələnərək öldürülüb. Onu öldürən azərbaycanlı Şöhrəddin Quliyevdir. Şöhrəddin Quliyev mərhum oğru Nadir Səlifova yaxın şəxs sayılır. İstintaqla müəyyən edilib ki, Nazir Əliyev də Lotuqilinin adamı olub. Nazir Əliyev 10 mart 1956-cı ildə Azərbaycanda anadan olub. Onun kriminal keçmişi barədə məlumatlar məhduddur. Araşdırmalar zamanı aydın olub ki, Nazir Əliyev populyar kriminalitet olmasa da bu mühitdə çox ciddi əlaqələrə malikdir. Onun əsasən Lotuqili ilə çox yaxın olduğu bildirilir. O da məlum olub ki, Nazir Əliyev oğru titulu daşıyıb. Baxmayaraq ki, bugünə qədər adı oğru kimi hallanmayıb. Nazir Əliyevin yaxınlıq etdiyi şəxslərdən biri də Rusiyalı oğru Vasili Melki olub. Poltava 2017-ci ildə həbs edilib. Onun hansısa kriminalitet tərəfindən ələ verildiyi barədə şübhələr var. Maraqlıdır ki, Nazir Əliyevi qətli yetirən Şöhrəddin Quliyev həbs olunan kimi kriminal avtoriteti qisas məqsədi ilə öldürdüyünü deyib. O, Nazir Əliyevdən Lotuqilinin qisasını aldığını bildirib. Şöhrəddin Quliyevin sözlərindən belə aydın olub ki, Lotuqiliyə qarşı sui-qəsti məhz Nazir Əliyev təşkil edib. O, Nazir Əliyevi öldürməzdən əvvəl Lotuqilinin məzarına getdiyini və orada mərhum oğrunun qisasını alacağına and içdiyini bildirib. Bundan sonra Moldovadan Rusiyaya gəlib, günlərlə dəmir yol vağzalında gecəliyib. Nəhayət, Nazir Əliyevin daha çox hansı məkanda istirahət etdiyini öyrənib. Həmin məkana, yəni Arena Bilyard klubuna gələn Şöhrəddin Quliyev içəri daxil olan kimi Nazir Əliyevə tərəf iki atəş açıb. Birinci güllə başqa şəxsə dəyib, ikinci atəş isə dəqiq olub və Nazir Əliyev hadisə yerindəcə keçinib. Şöhrəddin Quliyevi klubun mühafizəçiləri tərk silah edib, daha sonra polis gəlib. Şöhrəddin Quliyev ilk etirafını elə hadisə yerindəcə edib. Stat, bu qisasdır.